Bu dəfə nə göndərsən sifariş? Bu dəfə də müştərimiz razı narazısına bu akvafor filtri, yəni qabını, həmçinin də filtrin özünü sifariş verdi. Yəni bu akvaforlar özün 3.9 litr tutumu var. Rusiya istehsalıdır. Akvaforlar həm tək filtrli var, həm içərisində qoşa filtrli olur. Ayrıca olaraq da filtrlərin də satışları olur, tək-tək və pakovka halında. Yəni bunların rəng çeşidi var. Bayaq müştəri özü dedi ki, göy rəng istəyirəm. İndi yəqin ki, mebelləri bu tekstura uyğundur. Baxın dostlar, bu akvafor, yəni içərisində ikili olanlar bir ədəd gəlir, bir ədəd də ayrıca filtrli gəlir. İndi biz müştərilərə göndərəndə məhsulları ətraflı yoxlayıb göndəririk. Yəni düzdür, akvaforlar qabın birini yoxlayırıq, onsa biri, biri də paskada qurtulur. Sonra çat hissəsidir, hər tərəfindən ətraflı baxılır, kuryer vasitəsilə göndərilir və kuryerdən də müştəri təhvil alanda rahat bir şəkildə təhvil alır və ödənişini eləyir. Şu deməli ağız hissələri oturur. Hər şey idealdır. Artıq məhsul deməli pakovkalanıb göndərilməyə hazırdır. Müştəriyə xeyirli olsun. Xeyirli işlərdə daim istifadə eləsin.